Mariupol'da Georgadze 3 ünvanında yaşayan binanın sakinleri acınacaqlı şəraitlərindən şikayətçidirlər. Xəbər portalımıza müraciət edən vətəndaşlar bir sıra problemlərinin olduğunu deyirlər. Onlar əsasən yaşadıkları binanın qəzalı vəziyyətdə olmasını və həmçinin binada kanalizasiya sisteminin ümumiyyətlə olmamasından şikayətlənirlər. Sakinlər deyirlər ki, bir neçə dəfə aidiyyatı qurumlara müraciət olunsa da və eyni zamanda hər il seçki öncəsi müxtəlif vədlər onlara verilsə də, lakin heç biri əməl olunmur. Problemimiz odur ki, körpə uşaqlarımız var. Məsəl üçün, pələkənimiz, kaldurumuz. Çıxın, baxın, vallahi nə gündədir, imkanımız yoxdur qaytdırmağa. Baxa bilərsiniz, suyumuz yox, suyumuz yox. Biz nə təhər eləməliyik? 5 dəfə, 6 dəfə ərzə yazmışıq, bir dəfə baxmayıblar bunlar. Seçkidə gəlirlər, bizə deyirlər ki, məsəl üçün, gəlin falan falana səs verin. Deyirşinizi düzəldəcək, suyunuzu çəkəcək, kanalizasiyanızı qayıracaq, pələkəninizi düzəldəcək. Seç ondan seçki seçiləndən sonra bizə baxmayırlar. Podyezimiz çur. Bax, indi o dura, baxın, su nə təhər, yağış yağır, adlaya bilmir yanırı. Suyumuz çətindir, kanalizasiyamız yoxdur. İndiki zamanda, bu devirdə heç belə yaşayanlar yoxdur. Nə təhər deyim, lap çətin vəziyyətdə yaşayırıq. O, yaşayırıq, amma çətinliklə yaşayırıq. Müraciət eləmişik, gəlib baxıblardı, amma heç nə eləmiyiblər. Bizə dedilər, təzə ildən sonra büdcədə pulumuz yoxdur, gəlib baxarıq. Heç kim də gəlməyib, bu 7 ay keçib dünlə. Bizim problemimiz qardaş ki, bizim zda niyə binəmizə baxmayırlar, şikayət eləmişik neçə yerdə. Heç bir insan da gəlib baxmayıblar. Koridor uçur, pləkəmiz uçur, peynə vurmuş ki, tökülməsin. Gəliblər, baxıblar, söz veriblər, amma heç kim də gəlib bizə eləmirlər, baxmayırlar bizim şikayətimizə. Qeyd edək ki, sözü gedən məsələ ilə bağlı Mariupol meriyasına müraciət etsək də, bu barədə qarşıdakı günlərdə bizə məlumat veriləcəyi bildirildi. Sözü gedən məsələyə yenidən qayıdacaq.